وقل رب زدني علما. Elhamdülillahi Rabbil alemin. As-salatu vesselamu ala nebiyyina Muhammedin ve ala alihi ve sahbihi ecmaîn. Amma ba'd. Bir insanlar iki növdür. Bəzi insanlar var, yaş çoxdur. Yəni 60 və yuxarı və yaxud 50 və yuxarı və 40 və yuxarı, belə deyək. Amma deyil, himmə güclüdür. Deyir, əzbərləyəcəm, deyir, bacaracam, deyir, edəcəm inşallah. Edeyim? Bax, himmə var, himmə. Bəzi insanlar var, yaş azdır, himmə yoxdur. Yaş neçədir? 40 və aşağı, 30 və aşağı, 20 və aşağı. Amma baxsan ki, əzbərləmir. Əməl etmir. Və yaxud da yökü görür, bunu kim deyil yəni? Eyni şey işdə də olur. Tənbəllik gətirir. Hər gətirən tənbəllik adamı otuzdurur yerinə. Ona görə Allah Resulü sallallahu aleyhi və səlləm tənbəllikdən Allaha sığınıb. Hər səhər axşam Allahümme a'udhu bika minel kəsəli və su'il kibəri. Allah, mən tənbəllikdən və pis qocalıqdan sənə sığınıram. Nəyə görə? Hər gün tənbəllik adı gəlin, Allahım tənbəllikdən sənə sığınıram. Allahım tənbəllikdən sənə sığınıram. Dua elə Allaha. O görə Allah subhanə. Həqiqətən tənbəllik elə bir şeydir ki, baxırsan ki, artıq bir şeydir insana, yəni müləzim olan şeytandandır. Həqiqətən şeytandandır. Ona görə Allah Resulü sığınıb. Baxırsan, iş qalır, dərs qalır, ibadət qalır. Hər şey tənbəllik. Allahu Akbar, dəhşətli bir şey tənbəllik. Ona görə, xüsusən dövrümüzdə o xəstəlik nə olub? Çox böyük, geniş yayılıb. Geniş yayılma səbəblərindən biri nədir? Telefon. Əlvə götürdün, oturdun, rahatçılıq. Hər şeyi unudursan. Ancaq oradasan. Nəyə baxırsansa onu fikirləşsən. Təsəvvür et. 1-2 saat sonra ayılırsan ki, iş qaldı, yəni ailə qaldı, uşaq qaldı, ibadət qaldı, hər şey qaldı. Allah qorusun. Ona görə insan gərək yəni özü üçün tədbir görsün. Bax, dualar, zikirlər bundan qoruyur adamı. Səhər axşam zikirləri və həmçinin evdə olunan zikirlər, yəni yemək yeməmişdən qabağı olunan, hətta yeməkdən sonra olunan, miniyə minəndə, bunlar həm də şükürdür də. Sən zikirdən, şükürdən yaşayırsan həyatı. Və bunlar sən toplasan, bu zikirləri, nə qədər olacaq? Haradasa olacaq 20-30, 40 zikir. Yəni, ömür boyu 20-30 dənə zikir əzbərləyənməyəcəksən mi? Təsəvvür et. Az bir şey daha. Bu insan həyatı necə? Durursan yuxudan duranda. 1. Sonra ayaq yoluna girəndə. Çıxanda deyək bir dənə söz deyirsən də, bir kəlmə. Uğurfranek. Evdən çıxanda. Evə girəndə çox asan Bismillah deyirsən. Əssalam. Sonra miniyə minəndə. Sonra sayaq. Yeməmişdən qabaq. Yəni paltar giyməmişdən qabaq. Paltar soyunanda. Sonra. Çoxsu da qısa zikirlərdir. Bismillah, yəni belə. Ha? Məscidə girəndə, məsciddən çıxanda. Sonra. Yatmamışdan qabaq olunan zikirlər deyək ki, o da olsun 5-6 dənə, 10 dənə zikir. Ha. Olsun 20. Ha. Göy gürullayanda aydan bir dəfə. Ayı görəndə ayı. Ha. Hər ayın başı hilal görürük biz. Ha. Hilalı eləmək. Xoruz banlayanda, uzun qulaq yəni qışqıranda, bax onda hamısında nə etmək lazım? Zikirlər. Bax, bu fikirsən, belə toplasan, 40-dan 50-dən o tərəfə keçməyəcək. Əsasları. Və səhər axşam zikirləri gəl üstünə 10 dənə də zikir onu. Elə 50 ancaq eləyər ha. Həyatını yaşa, dəhrivi yaşa. Ömrüvü yaşa, 50 dənə zikir əzbər bilmə. Deyirsən. Həqiqətən belə bir tərəfdən görürsən ki, utanc doğurandır. Edəyim. Sonra bir saat oturursan, qarşısan ki, filan zikiri bilən var, heç kimdən səs çıxmır. Filan zikiri bilən var, heç kimdən səs çıxmır. Qardaş, yəni bir həftədə bir dənə zikir əzbərləsəydin, yəni bir il ərzində hamısı getmişdi. Həftəyə bir dənə zikir adam əzbərləyə bilməz. Cənazə namazı. Cənazə namazına dururuq, qardaşlar deyir ki, kim cənazəni bilməsə dua eləsin. Subhanallah. Ömür boyu yaşayırıq, cənazələr gəlir. Necə yəni cənazə namazını bilməyək duasını? Fikirsən, öyrənmək lazım da. Yəni,
Bunları öyrənəndən sonra müsəlman qalası səni neynir? Qoruyur. Pis şeylərdən qoruyur. Heç insan bəzən ağlına gəlmədiyi şeylərdən Allah insanı qoruyur. Bax, adi ayaq yoluna girməmişdən qabağına zikir var da. O zikirdən sən nədən qorunursan? Cinlərin və dişi və erkək cinlərin şərindən. Vallahi Allah qorusun onların şərindən. Həqiqətən. Ona görə baxsan ondan qorunursan. Məsələn, bir ayaq yoluna girməmişdən qabaq zikir edirsən, Allah onlardan səni qoruyur. Heç sən hiss etmirsən ki, onlardan qorunursan. Və hətta bir nəfər olur, ona deyirlər ki, yəni ona cadu eləmək istəyirlər ki, gəlir falçı deyir ki, buna cadu eləmirəm. Deyir, niyə deyir, onlar deyir, dəhşət qorunurlar. Nəyə görə? Çünki evdə bəqərə oxunur, evdə Quran oxunur, evdə zikr olunur. Yəni ona görə qorunurlar, eləyə bilmir, həqiqətən də. Yəni, innə keydə şeytan kənə daifə. Allah Teala ki, həqiqətən şeytanın hiləsi çox zəifdir. Zəif. Ona görə insan xüsusən zikirlərlə özünü qoruyarsa, özünü qalaya salmış olur. Həftədə bir dəfə zikir əzbərləsək, yəni bizim üçün böyük bir fayda olar. Allah bir daha da olsun. Allah sizdən razı olsun.